İyulun 7-si Gəncədə. Gəncədə soyuqdan atdın, və sonra necə oldu cərimə gəldi? Sonra ayın 16-sı MMK-dan cərimə gəldi. Hansı ay? Avqust ayının 16-sında. Yəni sığortadan sonra sığortaya görə cərimə gəlib. Cərimə gəlib. İndi də ki, məni incidirlər yolda qaylar. Mən zəng elədim öyrənməyə, dedi ki, hərf səhvliyi olub. Sistemə oturmuyor. İndi oturdaraq sistemə cərməni də ödəyəcəyik. Ödəmirlər, neçə müddət ödəmirlər. O vətəndaş vaxtında pulunu verib, vaxtında da mən ödənişini vermişəm. Sadəcə olaraq orada qız biraz məsuliyyətsizliyi eləyib, nömrə yerlərini səhv vurub. Qaldı onun cərməsi, cərməsi də bu gün bərpa olunacaq.